Müğənni Sevda Yahyayeva əri Zakir Bayramovla birlikdə İsveçrənin Sürix şəhərində tətildədir. Sənətçi Balenciaga markasının yeni kolleksiyasında yer alan dəyəri 1060 manatlıq ayaqqabını kabluklu rezin adlandıraraq ələ salıb. Hələ bunlar da var dostlar. Yəni görürsünüz nə qədər müxtəlif zövqlü insanlardılar. Bizdə məsəl üçün bunu kim giyinər? Mən məsələn giyinə bilmərəm. Siz aramızda bəlkə, amma deməli baxırsınız, bəlkə gülürsünüz bunlara, amma bilsin neçə yəni qiymətdir. Bu dəqiqə sizə deyəcəm. 530 euroya. Yəni 1060 manata. Bəli. Rezin. Rezin, kabluklu rezin. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.